Amerika Birleşmiş Ştatlarında yeni növ koronavirusun yarattığı xəstəliyin təsirindən ölənlərin sayı ən yüksək həddə çatıb. Son 24 saat ərzində Birleşmiş Ştatlarda COVID-19'un yarattığı fəsadlardan 2760 nəfər ölüb. Bununla da bu ilin aprelin 15-də qeyd alınan antirekord 2752 nəfərlə yenilənib. Beynəlxalq təşkilatlar, federal və yerli hakimiyyət orqanlarının məlumatları əsasında hesablama aparan Johns Hopkins Universitetinin məlumatına əsasən, Amerika Birleşmiş Ştatlarında 13,9 milyondan çox yoluxma qeydə alınıb. 273,316 nəfər virustan ölüb. Ölkə hər iki göstəriciyə görə dünyada birinci yerdədir. Demokrat Joe Biden ilin sonuna dək Amerika Birleşmiş Ştatlarında COVID-19'dan daha 250 min Amerikalının ölə biləcəyini deyib. Bu barədə o, Amerika Birleşmiş Ştatlarının Xəstəliklərə Nəzarət və Profilaktika Mərkəzinin hesabatından sonra proqnoz verib. Hesabata əsasən, fevral ayına kimi Amerika Birleşmiş Ştatlarında koronavirusa görə təxminən 450 min insan ölə bilər. Qeyd edək ki, dekabrın 2-sində Amerika Birleşmiş Ştatları Təcili Tibbi Yardım Assosiasiyası koronavirusla əlaqədar vəziyyətə görə təcili tibbi yardım sisteminin qırılma nöqtəsində olduğu barədə xəbərdarlıq edib. Təcili yardım işçilərinin isə ümumilikdə 2,62 milyard dollara ehtiyacı var. Turan Ədalət, Baku TV.